Xeyr, niyə buraxmırsınız? Açıq proses deyil. Proses açıq deyil. Niyə buraxmırsınız? Niyə buraxmırsınız? Avunma, avunma. Bu qədər adam niyə yığılıb, Teymurun bu günləri müdafiə eləməyir. Azərbaycanda səhiyyədə, təhsildə, ümumiyyətlə, bütün sahələrdə nə baş verir, bunu hamı gözəl bilir. Nəyin ki, Azərbaycan bütün dünya görür. Analıq olmayan Azərbaycan analıqçı səhiyyəsi. Mən iki əlmişam, anasiyan və faktikidir ki, faktikidir. Yaratmaz səhiyyənin ucbatından gəlib, ham, baba bütün şikəslərdə əllər də yığılıblar. Hələ görün ki, siz bu əllər gəlib, ha, görün əllərin başına nə oynatırlar ki, hələ o sağlam insanlar var ki, danışa bilməyən insanlar var. Məhkəmə başa düşmürəm, açıq məhkəmə prosesidir, hamı da iştirak edilmək. Bu nə deməkdir ki? Kestabıdır, bu nədir? Necə buraxılmır? Avuç düşün aşağı. Necə buraxılmır? Bir dəqiqə, bir dəqiqə. Təzik göstərməyim. Mən jurnalistəm. Təzik göstərmə mənə. Qışqırma. Mən jurnalistəm. Niyə buraxmırsınız içəri? Vətəndaşlar niyə buraxmırsınız içəri? Məhkəmə nə iş oldu, şu? İslahatlar, İlham Əliyevin məhkəmə islahatları. Mən jurnalistəm, diyandıra bilmərəm. Mən diyandıra bilmərəm, mən jurnalistəm, mən fəaliyyətimə mani olmayayım mənim. Niyə olmur ki? Harada yazıb, bələk mən göstərim. Bax, bıraxın, məndə çəkməyək. Bıraxın bizi içəri, biz də çəkməyək də. Məhkəmə də bərbad vəziyyətindədir. Qardaşa, dəl göstər, əl vurma mənə. Əl vurma mənə. Dövlətin binasını çəkə bilərəm, çin çəkməyəm, mən çoğun çəkirəm. Teymur Kərim oğlu, bizim nə icazə vermir? Nə icazə? Xeyrola xəbər verilmək, açıq prosesli mən girmək istəyir. Niyə girə bilmirəm, əmə? Vətəndaş deyiləm mən bu ölkədə. Niyə az jurnalist? Təzik göstərməyin jurnalistə. Əl vermeyin jurnalistə. Jurnalistə əl vermeyin. Əl vermeyin jurnalistə. Sizin haqqınız var jurnalistə əl vurmağa. Əl vermeyin jurnalistə. Niyə sizin haqqınız var jurnalistə? Niyə bayra çıxmalı? Mən dövlətin məsafəsi yeri deyil. Çıxı bayırdı çək. Niyə çövdə çəkmişəm? Təzik göstərmə mənə. Çövdə çəkmişəm. Məhkəmə prosesində... Niyə mən hansı proses mənə olur bu sözdə? Hansı vətəndaş? Sən gətir girən vətəndaş göstərmə. Təzik göstərməyin jurnalistə. Çəkirsiz vətəndaş girmək istəyir Açıq prosesini niyə buraxmırsınız bizi?